ya. Bura ne kadar hümbürdü ha. Fare. Oy. Hadi koş abala. Güzelliğe bak. Hiç otur bana. Koto. Koto. Sen sana güzelliğe bak. Böyle bir şey hesabı yok abi. Saladın. Ha, bu da gördüğünüz, bak bu iki dağın adı, bura Qara Güneydi. Qara Güney. Bak bak bak, gördüğünüz buradan uşaq vaxtı biz qışda, qar yağanda bak bu iki dağın arasıyla bizdə sanka deyirlər, xizəklə sürünsürdük düz, bak bak bak, gördüğünüz o aşağıdakı evlərə qədər. Bax, xizəklə, sankayla, bax, buradan sürünsürdük. Bu da gördüyünüz bizim kəndimiz. Cənnət məkan, gözəl Oğuldərə kəndi. Bax, bax, gördüyünüz dünən. Bax, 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 o dağdan Çalbayır dağı deyirlər ona. Bax, qalxdıq dünən, bax, o dağa, düz o dağın zirvəsindən, yuxarı zirvəsindən, orayla düz dolayısına, bax, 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 gördüyünüz o hündür dağa, orada Qızılqaya deyirlər. Bax, dünən getdi, bax, o Qızılqaya düz onun başına oranı da ziyarət elədik. Oradan da üzü aşağı, düz kəndə qədər gəlib çıxmışıq. Səhər tezdəndən çıxmışıq o dağlara sarı, düz axşam 7-də gəlib çatmışıq kəndə. Gördüyünüz o meşədə, orada Həsən Ağa meşəsidir. Həsən Ağa meşəsidir. Heyf ki, o meşədə ay var. Ay var, ona görə meşəyə getmək biraz çətindir. Deyirlər o meşədə ay var, ona görə meşəyə, heyf ki, meşəyə gedib orada çəkiliş edə bilmirəm. O gördüyünüzdə oralarda hamısı, bax, orada texnika iş gedir, bax, oralarda hamısı aeroportun yeridir. Tikiləsi olan qəsəbənin yeridir, bax, oralar.